Gələn il üçün Azərbaycanın dövlət büdcəsində hərbi xərclərə ayrılacaq vəsait rekord həddə çatıb. Müharibənin bitməsinə rəğmən müdafiə xərclərinin yenə də ön sırada olması Ermənistanda revanşist qüvvələr baş qaldırır. Eləcə də Ermənistan öz silahlı qüvvələrini Qarabağdan tam çıxarmayıb. Zəngəzur dəhlizi ilə bağlı əməli fəaliyyəti yoxdur və vaxtaşırı hərbi təxribatlar törədir. Şuşada hərbçilər qarşısında çıxış edən Prezident Ali Başkomandan İlham Əliyev Ermənistana və havadarlarına ciddi xəbərdarlıq etdi. Hər kəs bilməlidir ki, Azərbaycan ordusu 2 il bundan əvvəlki ordu ilə müqayisədə daha güclüdür və Ermənistanda bunu nəzərə almadan odla oynayanların başı yumruq altında qalacaq. Bu ilki fərruh və qisas əməliyyatları eləcə də sentyabrda Ermənistan-Azərbaycan sərhədindəki hadisələr revanşistlərə dərs olmalıdır. Prezident İlham Əliyev Qarabağa göz tikənlərə və Qarabağda müvəqqəti yerləşən Rus sülh məramlılarına bel bağlayanlara səslənir. Yenə də faciə ilə üzləşəcəksiniz. 10 noyabr 20-ci ilin bəyanatında üzərimizə götürdüyümüz bütün öhdəlikləri biz yerinə yetiririk. 2 il yerinə yetiririk. Amma Ermənistan yerinə yetirir? Yox. İkinci Qarabağ müharibəsindən dərhal sonra sadəcə olaraq o qədər qorxu içində idi ki, təbii ki, o müddəaları yerinə yetirmişdir. Və bir güllə atılmadan Ağdam, Kəlbəcər və Laçın rayonlarının işğal altında olan əraziləri bizə qaytarıldı. İndi qaytarmasaydı, yenə də başlarını əzəcəkdik. Amma ondan sonra yenə vaxt uzatmağa başladı. Mən bir də demək istəyirəm, hələ tam o öhdəlik yerinə yetirilməyib. Erməni silahlı qüvvələri Qarabağda nə gəzir? Bizim səbrimiz tükənməz deyil. Və bir də xəbərdarlıq etmək istəyirəm. Əgər bu öhdəlik yerinə yetirilməsə, Azərbaycan lazımı addımlar atacaq. Zəngəzur dəhlizi Ermənistanın öhdəliyidir. Öz üzərinə öhdəlik götürüb. Biz 2 il ərzində Laçın yolu ilə Qarabağa gedən Ermənistandan və əks istiqamətə gedən maşınlara toxunmuruq. Biz öhdəlik götürmüşük, yerinə yetiririk. Sərbəst hərəkət. Ermənistan da öhdəlik götürüb ki, Azərbaycanın qərb rayonları ilə Naxçıvan Muxtar Respublikası arasında yol bağlantısı olsun. 2 il keçib üstündən. Nə texniki, iqtisadi əsaslandırma var, nə hansı hərəkət var. Nə dəmir yolu, nə avtomobil yolu. Nə vaxta qədər biz gözləməliyik? Ali Başkomandan bu ilin sentyabr hadisələrində təsadüf hesab etmir və qarşı tərəfə verilən cavabla sərhəddə əsas strateji yüksəkliklərin Azərbaycanın nəzarətinə keçdiyinə diqqət çəkir. Qara Kilsə, Qafan, Qoruz, İsti Su göz önündədir. Bala və Böyük Göyçə göllərinin sərhəddindəyik. Bunun Ermənistan üçün nə demək olduğunun əlavə şərhə ehtiyacı yoxdur. Ermənistan 2-ci Qarabağ müharibəsində məğlub olub. Ordusu darmadağın edilib. Və məğlub edilmiş ölkə özünü belə apara bilməz. Ona görə bizim bütün addımlarımız əsaslıdır. Düzdür, bəzi Ermənistanın xarici havadarları bizi nədəsə günahlandırmaq istəyirlər. Onların cavabını da mən vermişəm. Yenə də nəsə banlasalar, yenə də verəcəm. Bu məni dayandırmaz. Amma fakt odur ki, biz öz haqqımızı tələb edirik. Və Azərbaycanın haqlı olması böyük beynəlxalq aktorlar tərəfindən sual altına qoyulmur. Azərbaycanı indiki çərçivələrdə saxlayan Ermənistanın havadarlarının bəyanatları deyil, milli siyasətdir. Ermənistan bunu bilməlidir və Prezident İlham Əliyev erməni xalqına müraciət edərək 30 illik işğalın acılarından dərs çıxarmağı məsləhət görüb. İşğal nədir? İtki nədir? İndi görürlər. Biz sadəcə olaraq onlara cavab vermişik. Biz öz torpağımızda vuruşmuşuq. İşğalçını torpaqlarımızdan qovmuşuq. Və onlar bunu anlamalıdırlar. Və xaricdə oturan və bu bölgəyə bir
oyun meydançası kimi baxmaq istəyən dairələrin qurbanına ikinci dəfə çevrilməsinlər. Biz əsas söz sahibiyik burada. Biz əsas güc sahibiyik burada. Bizim ordumuz qəhrəmanlıq, peşəkarlıq, fədakarlıq göstərib. Lazım olarsa bir də göstərər. İstədiyimizə nail olarıq. Bunu hər kəs bilir. Və bizim sərhədimizdə Ermənistana dəstək olaraq hərbi təlim keçirənlər də bilsinlər. Bizi heç kim qorxuda bilməz. Və Ermənistan yaxşı qonşuluq siyasəti aparmaq istəyirsə, bir, noyabr 20-ci ilin bəyanatının bütün müddəalarını yerinə yetirməlidir. Azərbaycanla sülh danışıqları üzərində aparılan danışıqlar da səmimi olmalıdır. Süni şəkildə vaxt uzatmamalıdır. Hansısa möcüzəni gözləməməlidir ki, kimsə gələcək bunları yerinə vuruşacaq. Heç kim gəlib onları yerinə vuruşmayacaq. Gəlib vurursa da yenə də Azərbaycan ordusunu görəcək. Dövlət başçısı bir daha bəyan edib. Azərbaycan müharibə yox, sülh istəyir. Amma sülh müqaviləsi ədalətli, beynəlxalq hüquqa əsaslanan şərtlər əsasında imzalanmalıdır. Əgər Ermənistan xoş niyyət göstərməsə, nələrin baş verəcəyini həyat göstərəcək. Bütün bu dediyim sözlərin bir mənbəyi var. Həm bizim güclü iradəmiz, həm də vətən müharibəsindəki qələbəmiz. Bu qələbə bizə imkan verir ki, bu sözləri biz deyək. Hamının üzünə, bizə xor baxanların gözünə bu qələbə, bu zəfər bizə bu imkanı verdi. Bütün xalqımıza inam verdi, ruh verdi. Biz təkcə ərazi bütövlüyümüzü yox, biz milli qürurumuzu bərpa etdik. Buna görə, əziz hərbiçilər, sizə borcluyuq. Sizin kimi on millərlə əskər zabitə borcluyuq. Və Azərbaycan xalqı bunu yaxşı bilir. Mən də Ali Baş Komandan kimi sizinlə fəxr edirəm. Yaşasın Ali Baş Komandan! Yaşasın Qarabağ! Yaşasın Azərbaycan! Fərid Mehdizadə bugün üçün. Bəli, var olsun Azərbaycan, var olsun məmləkətimizin sarsılmaz ordusu və yaşasın Ali Baş Komandan.